Çek kakamsın çek. Çek çek bunu. Çek iyi kardeş çek. Bunlarla biz bak yaramıyor. Bunu alıp trafik artı yemişik. Şimdi de gelirler ki 5 tane şahit kabiri götürmezsen bana diyorum o kişi. Bakalım biz şahidini öyle görmek istiyorsunuz. Şimdi benimle filizmetsiz abiyektimi sökürler kardeş. Geldiler vurdular icranın istikotçuları. Deha bir riyad bir bölmədə polislər gətir tökülər bura. Yəni səsini çıxardan kimi dana boyun eləyirlər. Basırlar maşına ki sən hökumətə nümayəndəsini əl almışsan. Bax. Aqurigen yalıqlar qaqa bizi. Biz əsir düşmüşük amma oğul əsir. Əsir düşmüşük. Bax Qarabağ veteranı. Bax. 222 min verib yer almışam. Zəbt eləməmişəm. Bax buranı axıra kimi almışam. Bax. 5 ildir qoymurlar bu deşliyi. Axırda mağa 40 dənə zibir yeşik aldırdılar 370 manatdan. Bu vaqona icazə verdilər ki burada tikim. Bunu da tikdim. O gün də kənd sovet gəlib ki 5 dənə şəhidin qəbirini götürür. Bəs göstəriş var. Başçının, mavinin, İlqar müəllimin göstərişidir. 5 dənə şəhidin qəbirini götürür. Sən deyirəm, qardaş, götürürüm, götürməyinə. Da siz ne deyirsiniz ki, götürsəm? Mən özüm bu müharibədə getdim, məni götürmədilər. Gəlmişəm, mənim özüm sahib görəm. Özümün firmam var, transport şirkətim var. Deyə bax, maşınlar da hamısı mənimkidir. Mənim maşınlarım gecə günü sınariyyat daşıyır. Bu müharibədə dayanmadan. Əlimizdən gələn hamısını eləmişəm, mən xidmət eləmişəm mən. Özüm də Qarabağ veteranıyam. 16 yaşında getmişəm, bunu da yəni vayının bilir, hamı bilir. Deyə baxımın da pulum verib tikmişdim. 370 manatdan 40 dənə zibil yeşik aldıqlar mağa. Bunu burada qoymağa. İndi gəliblər ki, dağıtmalısan. Dünən də dedim, ay qardaş, sənədim var, torpaq almışam. Sənədə baxın, sənədə zada baxan olmadı. Mənə hoşuma apardılar, bir sutka saxladılar bölmədə. Mən gəlincə də deyə vurdular traktorla. Darbadan dağıtdılar, indi yalvar yapış. Yalvarmış ki, gözlüyün qardaş, gecə özümüz sökək. Bax, belədir vəziyyət. Gecə ilə deyirlər, deyir, sökülməsə, vurdular altın başını dağıtdılar, böyrün başını. Axşama kimi vaxt gedirlər, polislər də qorxurlar burada. 3-4 dənə iş verin gətiriblər. Solpa kimi sıçırır adam üstünə ki, bir dənə itəliyəsin. Elə deyirsən, qardaş, nə deyirsən? Həmin dəqiqə girirlər qoluna, dana boynu eləyirlər, apar soxurlar bölməyə. Deyirlər ki, sən hökumət nümayəndəsini əl qaldırmısan. İşə keçmişik, qardaş, and olsun Allaha. Belə sırlığa keçmişik. Səsini çıxardan kimi meşol salıb başını aparırlar sən. Ki, bu başçının göstərişidir. Hə qardaş, başa düşmüyüm, eləyəyə, başımıza haram çağırəsindir, eləyəyə. Axırı da deyə bax, bura deyə, bu tərəfi deyə qəbirsarlıq var. Qardaş, bax, buranı belədiyənin içlərindən almışam, düz buradan oraya kimi, bunların pay torpaqlardır, belədiyə içəyələrdir. Sahibkarı üçün ayrılmış torpaqdır. 222 min mal xərcim çıxıb. Bax. Başıma müsibət gətirirlər, qardaş, müsibət. Hələ səhərdən 10 dənə xaiş, yalvar, yapış eləmiş ki, qayını, mayını, hamısını tökürlər bura. Kim dağılmalıdır buralar, elə bil bura. Bura elə bil, elə bil bunlar. Elə bil bunlar erməni şey alıblar, erməni kəndini alıblar, qaqa, erməni kəndini. Elə bil giriblər, elə bil ki, bax, erməni kəndinə giriblər. Bax, dağıdırlar, səhərdən vurdular, bax. Pilsəpin birini belə attılar traktorla, maşının birini belə attılar. Girdilər durbanı, o axıran qalmışdı əgər altında. Belə interesli hücum oldu, bura interesli, qaqa. Özüm ölüm, özümü müharibədə hiss elədim, ey. Bax, qardaş, bax, vurdular, dağıtdılar, ey, durbanı, zadı. Gör, buralar nə günə qoydular, bax. Bax, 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 buna bax. Bax, attılar buranın traktorun qabağına, buna bax. Qaqa, buna bax. Bax, vurdular, bax, orasın, burasın, hamısın. Dağıtdılar, məhv edərlər. Qaqalarım da
Hazır burada durublar burada. Hazır şəkildə ki sükunda yani operativdir. 10 dəqiqə burada tırt-pırt əlini yəni tərpətdin. Biraz möhkəm danışan kimi 5 olsa başına aparırlar səni. Yolda da qabırğanın arasında elə qoyurlar ki nəfəsin gəlmir. Sınağa gün məni dana boyun elədilər, apardılar, bastılar bölməyə. O oradan qıcanır, bu buradan qıcanır. Hə qardaş, şişə keçmiş qardaş. And olsun Allah, əsir düşmüş, əsir. Elə bir hadurutda əsir düşmüş. Amma oğlu, bax, pul verib yer almışıq, ey. Qarabağ veteranıyıq. Bir metr torpaq zəbt eləməmişəm. Hökumətdən deyilə kimi bir maat almamışam. Ev almamışam, nə bilim, ey, heç nə istəməmişəm. Bu maaşə çıxmamışam. Özüm öz zəhmətimlə deyə bax bunu mən yaratmışam. Çöllərdə yatayat, nə bilim, deyə Avropanın küçələrində, yollarında yatayat, özüm tiş olduruyam, ha. Bax, evimi yıxıblar qardaş, bax. Bax, polislərə bax. Bütün aquruca ilə adadır. Qrajdan sıxı maşınlarda dolu, içi də dolu adamlar. Elə bil burada terörist tutublar. Bax, hamısı burada hazır dayanıblar, ey. Da burada ikinci söhbət yoxdur. Qrajdan sıxı paltarlarda da deyə bax. Deyə yolun o yüzü, bu yüzü, hamısı. Elə bir biz əsir düşmüşük, ay, əsirə düşmüşük. And olsun Allah, elə bir biz. Elə bir mən, maa elə gəlir ki, mən Azərbaycanda da öyrəliyim. Vah, vah, deyə vurdular, vah, dağıtdılar, vah. Darbadağın elədilər. Vah, sahibkarım, vah. Vah, 16 dənə elə şofürüm var mənim. 16 şofürün arasında evində 5 nəfər var. Bax, koronadır, iş yoxdur, hamısına cibimdən pul verirəm, qardaş, bax. Bax, vurdular da atdılar, bax, açdılar, bax. O erməni, elə bir erməni aşırdı bana, bax. Həm olur, bax. Nəyəsə, görək də görək. Allah kərimdir, görək, başım bənə gəlir, başım bənə. Bir dənə bunlar bilir, deyə, bax, qara maşına bax, həm olur, bax. Bax, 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 qara maşına bax, bax, tim dolu, hamısı. Deyir İlqar müəllimin tapşırığı deyil. İlqar müəllim bura qoşun göndərib, qoşun. Buranı alayaqlar, hücum edirlər bura. Baba hamısı, baba az görsən hamısı oturuşlu maşınlarla, bax. Bax, hamısı. Bax, yırtıq deşik doldu, bax. Ve bax, bura orada saxlayıb oturub maşında. 5 maşınlar hamısı doldu, qara maşınlar doldu hamısı. Bax. İşə düşmüşəm oğlu, işə. Bax. Bir ildir, bir ildir bax bunu deymişəm. Bir ildir dava qırığından axır bir ildə bunu imenini burada əyə üstə qoyma, dəmir elə belə yerə adiyyət yoxdur. Belə yer üstünə vaqondur, qaldırmışdım altına zapsasımızı yığa, üstündə də özümüz otururuq. Şoförləriz adı də yerimiz yurdumuzdur. Tamam oldu, gəldilər, vurdular. Ah, dağıtdılar. Bir il bundan qabaq, ma 370 manatdan 40 dənə zibil yeşi aldırıblar. 40 dənə zibil yeşi aldırıblar 370 manatdan. Bax bunu bir bundan qabaq qoymuşdum bura. Arada da gəlirlər, nə bilim, kömək lazımdır. Rayona şoförü göndərdi bələdiyə. 3000 ver, 1000 ver, 2000 ver. Hamısını deləmişəm. Durmuşdum burada, dedim evi yoxdur. Sahibkaram durmuşam burada. Probleminiz olanda yüngül var. Yəni mən də kömək edeyim. Eləmişəm həmişə. Dedilər 40 dənə zibil yeşi al, bunu qoy bura. Dedim baş üstə. Aldım. İndi gəldilər ki, yox, 5 dənə şəhidimizin qəbrini götürəsən. Dedim qardaş, sizə etiraz elədim. Günə dedim, siz şəhidi niyə ürməsiz edirsiniz? Şəhidi niyə qəbrini ona mana yükləməlisiniz? Siz niyə belə edirsiniz? Bax, ondan sonra başıma bu müsibət gəldi. Bax, bir dənə o sözümə görə. Sonra da dedim, gördüm, hücum elədilər. 3-cü hücum oldu. Bugün 3-cü boy olur burada. Axır razılaşdım, dedim, əyəm oldu, əllərimi qaldırdım yuxarı, məni Paşinyanın gününə saldılar. Dedim, razıyam, götürürəm. 5-ini demirsiniz, 6-sını götürürəm, nə əl çəkin mənlə. Gənə xeyir olmadı, dedilər, yox, o gecdir. Deyə, dağıdırlar qardaşım.